Bu görüşdə 3 xal qazanmaq istəyirik, amma 1 xal da bizə sərf eləyə bilər. RTV Futbol Polisi istinadən xəbər verir ki, bunu Qarabağın baş məşqçisi Qurban Qurbanov İsveçdə yerli Hakken klubuna qarşı keçirəcəkləri UEFA Avropa Liqasının qrup mərhələsinin ikinci turunun oyunundan əvvəl mətbuat konferansında deyib. 51 yaşlı mütəxəssis hər iki komanda üçün vacib qarşılaşma olduğunu bildirib. Biz də bunu çox gözəl başa düşürük. Rəqibin özünə məxsus oyun üslubu var. Onlara qarşı həddindən artıq diqqətli olmalıyıq. İnanıram ki, futbolçular bunu bacaracaqlar. Nəticə üçün meydanda ən yaxşısını etməyə çalışacağıq, deyə o bildirib. Qeyd edək ki, oktyabrın 5-də gerçəkləşəcək qarşılaşma Bakı vaxtı ilə saat 23-də başlayacaq.